Deputat Cahangir Hacıyev Fazil Məmmədov və Rüfət Aslanlının mülklərini satılaraq qullarının şəhid ailələrinə verilməsini təklif edib. Azərbaycan ərazi bütövlüyü uğrunda döyüşlərdə 24 min insan şəhid olub. Onlar evini, maşınını satıb, ov tüfəngi, avtomat alaraq ermənilərə qarşı döyüşərək şəhid olub. Şəhid olanların hər birinə 11 min manat ödəfəlik ödəmə verilsə, bu 264 milyon manat edir. Reaksiya TV reportu istinadən xəbər verir ki, bunun Milli Məclisin bugün keçirilən plenar icrasında 2019-cu ilin dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı deputat Fəzail Ağamalı deyib. Dövlət büdcəsində müəyyən problemlərin, məhdudiyyətlərin olduğunu bilirik. Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin Londonda olan mülkləri, sabiq vergilər naziri Fazil Məmmədovun, Maliyyə Bazarlarının Nəzarət Palatasının direktorlar şurası sabiq sədri Rüfət Aslanının mülkləri, obyektləri, maşın kolleksiyaları satışa çıxarılsın. Həmin mülklərin pulları vətən uğrunda şəhid olan insanların vərəsələrinə verilsin. Çünki həmin pullar xalqın, dövlətin puludur. Bu barədə düşünmək vacibdir, deyə deputat əlavə edib.